İranın mərkəzi vilayətində yerləşən Xameyn şəhərində azadlıq tərəfdarı olan bir qrup gənc Sepahın aerokosmik qüvvələrinin bu şəhərin ətrafında yerləşən qərargahlarından birinə hücum edib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, onlar bir neçə saatlıq qərargahı nəzarətdə saxlamağa, eləcə də çoxlu sayda silah və digər döyüş vasitələrini qənimət götürməyə nail olublar. Bir neçə saat sonra isə həmin qərargah, yəni Ruhullah Sepahı yaydığı rəsmi məlumatda hadisəni təsdiq edib və qərargahın komandanı Mehdi Mükərrəminin baş vermiş atışmada öldürüldüyünü bildirib. Məlumat əsasən bir qrup silahlı şəxs Xameyn şəhəri ətrafında yerləşən Sepah qərargahlarından birinin silah deposuna hücum edib. Nəticədə tərəflər arasında atışma baş verib və həmin əsnada qərargahın komandanı Mehdi Mükərrəmi güllə yarası alaraq həyatını itirib.